Bugün keçirilən Milli Məclisə seçkilərdə 65 Salyan, Biləsuvar, Neftçala, bu dairə üzrə qeydiyyatda olan 52.333 seçici 49 seçici məntəqəsində səs vermə hüququndan istifadə edəcək. Səs vermə hüququndan ilk dəfə istifadə edərək seçicilərin sayı 651-dir. Yaşı 80-100 arasında olan 772 seçici var. Dairə üzrə 10 namizəd qeyd alınıb. Vurğulayaq ki, dairə üzrə namizədlərin seçki qabağı təşviqatı üçün bərabər şərait yaradılıb. Seçki gününə qədər hər bir namizəd öz təşviqat materiallarını məntəqələrin ərazisində quraşdırılmış lövhələrdə yerləşdirə, o cümlədən qapalı və açıq yerlərdə seçicilərlə görüşə bilib. Hazırki məlumata görə seçicilərin aktivliyi qənaət bəxşdir. Bugün mən böyük fərəhsi ilə, böyük sevinclə parlament seçkiləri ilə əlaqədar olaraq bir seçici kimi öz səsimi 14 saylı seçki məntəqəsinə gəlib xalqımızın layiqli insanlarından birinə səs vermişəm. Könül Kazımova, Səmil Quliyev bugün informasiya proqramı üçün.